Ben Ramazan'ın ilk gününde bütün Müslüman bazı kardeşlerimize, atanalarımıza, asakalarımıza, abiçelerimize, hamısına tebrik edeceğim. Ramazan oruçluk bunun 30 günü bayramdır. Müslüman'ın 30 günü bayramıdır. Çünkü Allah Teala bize en güzel hoşbakti deyip 30 gün oruç tutmalı. Düzü tutmayanlar da var. Onların imkanı da, elesinin imkanı var, elesinin imkanı yoktur. Elesinin sayeti yol vermeyiz. Onların da Allah Teala hemşe kömeğinde olsun. Ömrüm bitirmiş virane miyem, aklını yitirmiş divane miyem? Ömrüm bitirmiş virane miyem, aklı... 11 ayın sultanı rəhmət və bərəkət ayı olmaqla yanaşı, xeyir əməllərin məhz ən üst safhada olduğu ay kimi də insanların qəlbində mərhəmət ayı kimi də qalmaqdadır. Qurbanlar kəsilir, ehtiyac sahiblərinə ətlər paylanılır. Gördüyünüz kimi, məhz bu şəkildə qablaşdırılan ətlər ehtiyacı üzrə paylanır. Məqsəd, Ramazan ayında həmin insanların yanında olmaq, birlik və bərabərlik nümayiş etdirmək. Atam sağlığında, atam bu atlım atanda biz bu həyatı o dərzdə görmürdük, o formada görmürdük. Amma mahiyyətin bu günlərici, bunu kəsib bu cür sevinə-sevinə paylayanda, atam nə keçirdiyin, onu biz hiss edirik ki, bunu gözəldir. Hər birimiz belə eləsək, daha yaxşı olar. Allah verdiyin insanı qəbul eləsin, qardaş. Allah cəmi dünyasını dəyişənlərə rəhmət eləsin. Elimizin aqsaqqallarına da Allah can sağlığı versin. Bütün oruç tutanlara Allah orucun, namazın qəbul eləsin. Allah hamını yaxşı yola dəvət eləsin qəlbinə. Yusuf salsın, iman salsın, bəli. Əvvəllər eləyirdin mi rəhmətlik? Eləyib, həmişə eləyib. İmkansızlara, orucluqda aca, imkanı çatmayanlara yardım göstər. Valla, onu da yerini cənnət eləsin. İndi uşaqlar paylayacaq. Uşaqlar paylayacaqlar, Allah qoysa. Allah hamının bayramı qəbul eləsin, onlar da bişirsin, yesin. Sağ ol. Sağ ol, baş çok güzel danıştın. Çok sağ ol. Sen çok de Ramazan ayın xeyri bərəkət olsun. Sağ olun, qadırım. Çok sağ ol. Ömür versin. Çok sağ olun, bala. Çok sağ ol. Allah'a bir gün kim sadiqdirsə, Allah onun uğursundan verər, özü öz bu dünyada cənnətliyin qazanır. Çünki deyirlər ki, cəhənnəm cənnət var, düzdür var, o dünyadan bərgələn yox, hamısı bərdən anı gedib. Amma bu dünyada özünə cənnət qazanan insanlar öz əli ilə cənnətliyin göstərirlər. Bu dünyadan ölüb gedəndə, o dünyaya gedəndə deyirlər ki, Allah rəhmət eləsin, rəhməti cənnətli adam idi.